Hər birinizə salam verirəm, hörmətli izləyicilər. Bu video izahımızda güvənlişiyar çoxüzlü test A variantının suallarına izahını verəcəyəm. Başlayaq birinci sual ilə izahımıza. Kubun neçə tili var? Aydın məsələçi kubun 12 tili vardır. Kubun neçə tiyəqanalı var? Kubun 4 tiyəqanalı vardır. Daha sonra kubun tili 2 metridir. Onun bütün tillərinin cəmini tapın. Kubun 12 tili olduğuna görə 3-cü sualda 12 vurulsun 2 bərabərdir 24. Doğru cavab olur 3A bəndi. 4-cü suala baxaq. İki müxtəlif ölçülü kub verilmişdir. Onun tülləri nisbəti 1/2 e, olarsa, həcmlərin nisbətini tapın. Tüllərin nisbəti 1/2dirsə, həcmlərin nisbəti 1-in kubu bölünsün 2-nin kubu da bərabərdir 1/8 kimi hesablanır. 4 doğru cavab oldu. C bəndi. 5-ci sual. Həcmlərin nisbəti 1/64dirsə, onun da onların tərəflərin nisbəti 1/4 olar kublarına görə. Sahələrin nisbəti 1, 1, Sahələri 1 bölünsə kvadrat 16 kimi tapılacaqdır. 5 doğru cavab oldu. C bəndi. 6-cı sual. Kubun həcmini 125 dəfə azaltmaq üçün onun tərəfini neçə dəfə azaltmaq lazımdır? V bərabərdir a-nın kubu, o da bərabərdir 125, a bərabərdir 5. 6 doğru cavab oldu. 5 5 5, 5 B variantı. 8-ci suala baxaq. Kubun tam səthinin sahəsi S = kubun tam səthinin sahəsi 6a kvadratdır. 24. Buradan a kvadrat = 4. Tili tapın. a = +2. 8 doğru cavab oldu, B bəndi. 9-cu sual. Kubun tam səthinin sahəsi 54-dür. Eyni məsələdir, eyni qayda ilə həll edəcəyik. Davam edək. 10-cu sual. Tam səthinin sahəsi 42-dirsə tili Yəni e, eyni məsələ suallardır. 11-ə baxaq. Yan səthinin sahəsi. Aha, kubun yan səthinin sahəsi 4 vur a kvadratı düsturu ilə hesablanır. 80-dir. Buradan a kvadrat = 20. a kvadrat bərabərdir. Tam səthinin sahəsini soruşur. Olsun, S tam bərabərdir 6 a kvadratı. O da bərabərdir 6 vur a kvadratın yerinə 20 yazsaq 120 kvadrat santimetr yəni kvadrat metr doğru cavab oldu. 11 D bəndidir. Davam edək növbəti suala baxaq. Nöbət 12-ci sual. Kubun tərəfi 4 olan kubun həcmini tapın. Tərəfi 4dirsə, kubun həcmi V bərabər a kubu ilə hesablandığına görə 4-ün kubu bərabər 64. 12 doğru cavab olar C bəndi. 13-cü sual. 13-cü sualda bu tipdədir. 14-ə baxaq, 15-ə baxaq. Dərgənanın uzunluğu 2 şəkilli 3 olan kubun həcmini tapın. Kubun e, deməli baxın bu kubdur da d bərabərdir a kök altında 3 düsturla hesablanır və diaqonalın uzunluğu 2 kök altında 3-dür. Kök altında çıxlar bir-birini ixtisar apardı, a bərabər çıxdı. Kubun həcmi v bərabər 2-nin kubu bərabər 8-ə bərabər. Doğru cavab oldu 15-də bəndə. 17-ci sual. Kubun diaqonalı 5-dir. Yəni d bərabərdir 5-dirsə d bərabər biz bilirik ki a kök altında 3 bərabərdir 5. a-nı tapsaq 5 bölünsün kök altında c bərabər olacaqdı. Və nə deyir? Yan səthinin sahəsini tapın. S yan bərabər 4 vur a kvadratı 25 bölünsün 3, o da bərabərdir 100 bölünsün 3. Doğru cavab oldu 17 D bəndi. Növbəti 18, 19-cu suala baxaq. Diqanalı 5 üçqatlı 6, 6 olan kubun tam səthinin sahəsini tapın. D bərabərdir a 5 üçqatlı 6-dır. Dəqonalı D bərabər a ə kök altında 3 o da bərabərdir 5 kök altında 6, 6. Buradan a = 5 kök altında 2 o ə, tapmış olduq. Tam səthinin sahəsi 6 vuraq a kvadratı 25 vuraq 2 50 50-ni 6-ya vursaq 300. Doğru cavab oldu. 19 E bəndi. 21-ci sual kubun bir üzünün diaqonalı o tipdir. Bir üzün diaqonalı 5 kök altında 2. Baxın, bu tutaqcə kubun bir üzüdür. Düzdür? Diqanalı 5 şotdadır, 2dirsə, onda yadda saxlayın, çünki bu kvadratdır, da kvadratın diagonal 5 şotdadır, tərəfi və ya da kubun teli olur 5. Kubun tam səthinin sahəsi 6 vuraq a kvadratı 25 da bərabərdir, 150 bərabər olacaq. Doğru cavab oldu. 21 A bəndi. 22-ci suala baxaq. Sual 22. Kubun diagonal kəsinin sahəsi 64 kök altında 2-dir. Baxın, bu bizim tutaq ki, kubumuz olsun bu şəkildə əsən bunların hər birinin düsturları var. Amma düstur ya tutaq ki düstur yaddan çıxdı, düzdür? Diqonal kəsin sahəsinə baxaq baxın budur diagonal kəssin sahəsi. E, Çünki bu diagonalı budur, diagonal kəssinin sahəsi. Əgər kubun tərəfi a dəsə bu olacaq a kök altında 2a. Diagonal kəssinin sahəsi S bərabərdir a kvadratı kök altında 2. Sahəsi deyir 16 kök altında 2-dir. 16 kök altdakilər, kök altdakiləri ixtisar getdi. a bərabər 4 almış olduq. Tam səthinin sahəsini e, e, onun həcmini soruşur. V bərabərdir a-nın kubu, 4-ün kubu bərabər 64. Doğru cavab oldu. 22 B bəndi. Növbətə 24-cü suala baxaq. Kubun teqonal kəsin sahəsi 4√2-dir. Eyni bu tipdəndir. Eə, baxın, bunlar hər biri onun, onun kimi deyil. Gəlin biz 23-ə baxaq. 24, 25 eynidir. 23-ə baxaq. Bunda siləy. Kubun teqonal kəsin sahəsi, yəni S bərabərdir a kvadrat kök altındakı bərabər 16√2. a bərabər 4 aldıq. Tam səthinin sahəsini soruşur. S tam bərabər 6 vurax a kvadratı. 6 vurulsun 24 bərabərdir eə diqet diqana kəsin sahəsi 16 kök altı ki a bərabərdir 4 Aha, doğrudur. 16 vuruqlu 4-ün kvadratı 16. O da bərabərdir 96. Doğru cavab oldu 23 E bəndi. Davam edək. Növbəti baxaq 26-cı sual. Yan səthi 16 kök altı üçün 4 a kvadrat bərabər 16 kök x... altında 3. a kvadrat bərabərdir 4 kök altı 3 almış oluruq. Kubun diaqonalını tapın. d bərabərdir bu kvadrat kanalı aç kök altında 3 düsturu ilə hesablanır. Deməli onda bizim a bərabərdir e, 2 4-cü dərəcənin kök altında 3. O da bərabər 2 vurulsun 4-cü dərəcənin kök altında 3 vurulsun 4-cü dərəcənin kök altında 9. O da bərabər 2 vurulsun 4-cü dərəcənin kök altında 7. 26 doğru cavab oldu B bəndi. Eh, baxın. Belə 따sı уже 28-ci sual. Derqonal kəsin sahəsi S = a²√2 = 36√2. Tərəfi deməli a = 6. Kubun həcmi V = 6³ = 216. Doğru cavab oldu 28, E bəndli. Davam edək növbəti 29. Parallelepipedin neçə təpə nöqtəsi var? Parallelepipedin 8 təpə nöqtəsi var. 29 doğru cavab oldu, E bəndi. Neçə üzü var? 6 üzü var. 30 doğru cavab olar, E bəndi. 31. Hansı təklif doğrudur? Bir başa deyək, kubun 6 üzü var. D bəndə doğru təklifdir. 32. Düzbucaqlı paralelepipedin diagonal kəsiyi hansı fiqurdur? Əlbəttə ki, bu bir düzbucaqlıdır. Düzbucaqlı paralelepipedin üç ölçüsündən birini isə fərtləmək lazımdır ki, həcmi 3 dəfə artsın. E, deməli, belə deyək, tə, a vurax b vurax c həcmi 3 dəfə artması üçün hər birinin üç ölçüsün birini 3 dəfə artırmaq lazımdır. 33 doğru cavab oldu e, C bəndi. 34. Düzbucaqlı paralelepipedin oturacağın tərəfləri, düzbucaqlı paralelepiped olsun məsələn uşaqlar bu. Deməli, baxın. Düzbucaqlı paralelepiped otucaqın tərəfləri 2, 4, hündürlüyü 8-dir. Yan səthinin sahəsini tapın. En yan bərabərdir. Bax bura 8-dir. 2 * 2 * 8 + 2 * 8 * 1 bu şəkildə. Bir bu tərəfləri götürürük. Bir də bu tərəflərin sahəsini götürürük və 2-yə vururuq. Bir yəni həmin o yüzlər qarşı olduğuna görə 24/16 da bərabərdir. Deməli 24 2 vurulsun 2 vuraq 8. 8 dəfə də 32 daha 4. 32/16 da bərabər 48. 34 doğru cavab oldu. 8 vurraq 1 o 16 bəs burada 4 də üzrlüsan mən 1 oxumuşam. Burada 4 * 8 olmadı. 8 2 * 8 * 4 32 üstə gələcək. 8 dəfə 8-in 64 də bərabər 96. Doğru cavab olur 34 B bəndi. Davam edək. Növbəti sual. 36-cı sual. Oturacağın tərəfləri a = 3, b = 5, c = 7-dir. Tam səthinin sahəsi 2ab 2, a, b, 2 vurulsun AB = BC / AC düsturu ilə hesablanır. 2 * AB 15 / BC 35 / AC 21. O da bərabərdir 2 * Bu edir 50, 53 + 21 = 74 = 142. Doğru cavab oldu 36. Yenə də B variantı atasən 37 ölçüləri 2 3 6 verilibdi həcmin soruşulur b=a*b*c düzbucaqlı paralelepedin həcmi 2*3*6=36 kub santimetr 37 doğru cavab oldu a bəndi 39. Düzbucaqlı palibinin həcmi hə, hə, hər hansı kubun həcmə bərabərdir. Kubun tülünü tapın. V bərabərdir 15 * 50 = 36. 15-i yazıram 5 * 3, 50-ni yazıram ki 10 * 5, 36-nı yazıram 6-nın kvadratı kimi. O da bərabərdir 5-in kvadratı * 3 * 10 * 5 * 2, 6-nın da 3-ün kvadratı * 2-nin kvadratı. Burada qaldı 5-in kubu * 3-ün kubu * 2-nin kubu. Deməli V bərabərdir a-nın kubu o da bərabər 5-in kubu, 3-ün kubu, 2-nin kubu. Kublar bir-birini isla apardı. a da bərabər 15-i çevirəndə 30. Deməli, kubun teli olacaq 39, b variantı. Növbəti baxaq 41-ci sual. Oturacağın tərəfləri 13 və 4 olan yan səthinin sahəsi 204 kvadrat santimetr olan düzbucaqlı paralelepipedin həcmini tapın. Oturacağın tərəfləri 13 və 4 düz tutaq ki, bu bizim düzbucaqlı paralelepipedimiz olsun, uşaqlar. Dikpallebin otacağın tərəfləri bura olsun 13, bura olsun 4. Yan səthinin sahəsi bu hündürlükdə olsun xC olsun. Yəni 2 * 4 * C + 2 * C * 13 = 204. 204. 204. 8C + 26C 26 38. 38C = 204. C = Deməli 204-ü bölək bir qıraqda 38-ə. Aha, burada 34c = 204. c də bərabərdir. E, demə, alırıq biz burada neçə? 6. Yox, bir də deyim, bir də deyək. c = hə 6. c = 6 dəfə düşər. Və bizə nə soruşur? Poliedrin həcmini tapın. V = 4 * 6 * 13. O da bərabərdir 24 * 13-a vurları. Əlbəttə ki 312. 41 doğru cavab oldu. C bəndidir. 42-ci sual düzbucaqlı deməli ölçüləri verilib də düzbucaqlı parlevetin diaqonalını soruşur. 2-nin kvadratı + 3-ün kvadratı + 6-nın kvadratı. 4 + 9 + 36 = 49. D də bərabər 7. Düsturdan istifadə etdik, 42 doğru cavab oldu. A bəndə. Daha sonra 43-cü sual da bu tiplə məsələdir. 40 4-ə baxaq. M bucaqlı prizmanın neçə teli var? M bucaqlı prizmanın tellərinin sayı 3n düsturu ilə hesablanır. Beşbucaqlı prizmanın neçə diaqonalı var? 45 doğru cavab olur. C bəndi 2-yə vuraraq diaqonaların sayı 2n düsturu ilə hesablanır. 10 diaqonalı var. 40-cı sual. Bütün tülləri bərabər olan düz üçbucaqlı prizmanın yan səthinin sahəsi 12-dir. Düz üçbucaqlı prizma bütün tülləri bərabərdir. Bu şəkildə is yan bərabərdir. Biz demişik ki, p oturacaq vurulsun h-a bərabərdir. Yan səthin sahəsi 12-dir. Bərabərdir 12. Oturacağı 3a-dır. E, bütün tülləri bərabər olduğuna görə bura da a-dır, bura da a-dır. 3a vurulsun a bərabər 12. a kvadrat bərabər 4. a bərabər 2 olacaqdır. Hündürlüyü soruşur. Hündürlüyümüz elə 46 doğru cavab olur D bəndi. 47-ci sual. Düzgün dördücaqlı prizma. Düzgün dördücaqlı prizma o deməkdir ki, bunun oturacağındakı fiqur kvadratdır və a kvadratının tərəfləri bir-birinə bərabərdir. Düzgün dörd təkli prizma verilibdir və deyir ki, bütün tülləri bərabərdir. Yan səthinin sahəsi S yan bərabərdir. Biz bilirik ki, piramidaq vurusun hündürlük düsturu ilə hesablanır. Piramida 4 adə hündürlüyü də a-dır, bərabərdir 48, a kvadrat bərabər 10. Onun hündürlüyünü tapın. a da bərabər 2√3/3. Doğru cavab oldu 47 b bəndidir. 48-ci sual. Oturacağın perimetri P=48-dir və düzgün altıbucaqlı 6a, a=8. E, yan səth hündürlüyü 3-dür. h=3-dür. S-yanı soruşur. P-turacaq. Heç Et buna ehtiyac yox idi. P-turacaq vurulsun hündürlüyü tərəf tapmağa ehtiyac yox idi. 48 vurulsun 3=144. Doğru cavab oldu. 48 C bəndi. 49-cu sual. Prizmanın yan səthi 6 kvadrat desimetrdir. E, onun otacağın yan sahəsi yan səthindən 2 dəfə kiçik olarsa yan səthi S yan = 6 oturacağın sahəsi S oturacaq = yan səthindən 2 dəfə kiçikdir. S oturacaq olacaqdı deməli 6-nı e, 2-yə bölərikdə 3. Tam səthin sahəsini tapın. S tam = S yan + 2S oturacaq 6/2*3=12. Doğru cavab olur 49 A bəndi. 50-ci sual. Bu ə, deməli sualları 2 hissəyə bölüb yücəliyəcəm. 50-50, cəmi 100 dənə sualdır. Düz paralelepipedin oturacağı 3 və 5-dir. Yan tili 5-dir. Yan səthinin sahəsini tapın. Oturacağı 3 və 5-dirsə yan səthinin sahəsini tapın. S yan. Bax bu bizim düz paralelepipedimiz. Düz pallipipedimiz olsun belə bu şəkildə. Nədir? Oturacağı 3, 5, yan tili isə yenə 5dir. Yan səthin sahəsini tapın. Es yan bərabərdir, bura da 5dir. Bax 1, 2 dənə bu hissənin sahəsi 2 * 3 * 5 də gələ. Bir də 2 dənə bax bu hissələrin sahəsi 2 * 5 * 5. O da bərabər 30 + 50, o da bərabər 80. 50 doğru cavab oldu C bəndi. Hələ ki bu qədər e, gün ərzində yenə də 50-dən 100-ə qədər olan sualların izahını yüklüyüb kanala yerləşdirəcəyəm. Diqqətinizə görə sağ olun.